Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun, hoş gelmişsiniz. Videoya keçməzdən əvvəl videonu bəyənin ki, hər kəs izləyə bilsin. Videonu izlədikdən sonra isə fikirlərinizi yazın. Sizin fikirləriniz bizim üçün çox önəmlidir. Kanala abunə olun. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan. Türkiyə ilə Azərbaycan ortaq media platforması qurur. Publikaz xəbər verir ki, bunu Türkiyə Prezident Administrasiyasının İctimaiyyətlə Əlaqələr İdarəsinin rəhbəri Fəxrəddin Altun açıqlayıb. Azərbaycan Prezident Administrasiyasının Xarici Siyasiyyət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev ilə görüşündə danışan Altun bildirib ki, platforma xüsusilə xaricdən gələn valyuta təxribatları ilə mübarizə nöqtəsində ortaq strategiyalar hazırlamaq məqsədi ilə yaradılacaq. Türkiyə-Azərbaycan media platforması yaratmaq mövzusunda razılığa gəldik. Qlobal şərtlər diqqət mərkəzində saxlandıqda bunun əslində bir seçim deyil, məcburiyyət olduğu anlaşılacaq. Bu platforma məqsədi ilə iki ölkə mediasının inteqrativ şəkildə hərəkət etməsini, xalqların maarifləndirilməsi istiqamətində effektiv fəaliyyəti, sosial mediada ortaya çıxan təxribatlar və valyuta təxribatları ilə mübarizə nöqtəsində ortaq strategiyaları təkmilləşdirməyi dəyərləndirdik, Altun qeyd edib.